biz məhkəmədən həmişə ənənəvi olaraq ədalət gözləyirik, haqq gözləyirik və ümid edirik ki, Azərbaycan məhkəməsi Azərbaycan qanunlarının və hüququnun ədalət mücəssəməsi tək öz qərarının sözünü deyəcək və biz bundan bir vətəndaş olaraq, şirkət olaraq danca udacağıq və mən buna çox böyük ümid bəsləyirəm. Əvvəla inanıram ki, ANS məsələsi sıradan bir məsələ deyil. Bu ANS məsələsi Azərbaycanın rəmzi məsələsidir, müstəqillik simvolu məsələsidir, 25 illik tarixə malik bir qurumu məsələsidir və demokratiyanın 25 illiyinin məsələsidir və sıradan bir məsələ olmadığını həm də ANS-in yaşadığı tarix, keçdiyimiz keçmiş-keçili yollar, iştirak elədiyimiz proseslər sübut edir və mən əminəm ki, inanıram ki, Azərbaycan prezidenti ANS-i heç vaxt güdaza verməz. Mən buna inanıram, inanacağım və həmişə də inanmışam. Digər tərəfdən də bizə belə danışmağa əsas verən başqa bir səbəb də var ki, artıq Türkiyənin özündə bu məsələnin araşdırılması nəticəsində bəzi informasiyalar peyda olur, bəzi informasiyalar yaranır. Bu informasiyaların sonuncusunu bu yaxınlarda biz Türkiyəyə hakimiyyətə yaxın mənbələrdən birində Star'da oxumuşuq və bu mətbu orqanı özü də açıq tekstlə bildirir ki, ANS-in FETÖ-METÖ məsələlərində heç bir günahı yoxdur və bu məsələnin araşdırılması üçün düşünürəm ki, çox gözəl siqnaldır və bu siqnaldan da ağıllı adamlar, arif insanlar, arif qurumlar yaxşı istifadə etməlidirlər. Təşəkkür edirəm, hamınıza çox sağ olun.